Prezidentimiz Ramil Səfərovu gətirən prezidentdir. İndi əsir Hüseyni də anasının verdiyi məlumata görə azad olunub anam. Sosial şəbəkələrdə İrəvanda əsir saxlanılan və bugün azad olunacağı dəqiqləşən Hüseyn Axundovun anası xəbəri alan zaman görüntüsü marağa səbəb olub. Belə ki, İlçin Lembaranski sosial şəbəkə hesabında Hüseyn Axundovun anası Şəlalə Axundova ilə video görüntüsünü paylaşıb. Kadrlarda İlçin, əsir Hüseynin anasının yanındayam, əziz dostlar, şükürlər olsun, Allah dövlət başçımızı qorusun, biz heç vaxt dövlətimiz olan inamımızı itirmədik sözlərini söyləyib. Həmin görüntüləri təqdim edirik. Kaş bu sevincimiz inşallah xıra qədər olsun. Biz Allah dövlətimizi qorusun. Allah qorusun. Allah cənab prezidentimizi qorusun ki bu sürprizi biz analara Amin. Qeyd edək ki, Azərbaycanla Ermənistan arasında hərbiçilərin qarşılıqlı surətdə azad edilməsi barədə razılıq əldə olunub. Razılığa əsasən hazırda Ermənistanın əsir kimi saxladığı Azərbaycanlı hərbiçilər Bəbirov Akşinlə Axundov Hüseyn azad ediləcək.